İndi isə ölkəmizdə koronavirusla bağlı vəziyyətə nəzər salaq. Ölkəmizdə koronavirus infeksiyasına 2206 yeni yoluxma faktı qeydə alınıb, 1578 nəfər müalicə olunaraq sağalıb, 35 nəfər vəfat edib. Nazirlər Kabineti yanında operativ qərargahdan verilən məlumata görə, ölkəmizdə yenədək ümumilikdə 281387 nəfər koronavirus infeksiyasına yoluxub, onlardan 247459 nəfər müalicə olunaraq sağalıb, 3846 nəfər vəfat edib. Aktiv xəstə sayı 30082 nəfərdir. Ölkədə son sutka ərzində 12692, hazırki dövrə qədərsə 2 milyon 990 min 285 test aparılıb.